Mövzunu davam etdiririk. Azərbaycanın bütün xarici borclarını bir neçə aya bağlaması mümkündürmü? Suallarınızı iqtisadçı ekspert Natiq Cəfər də cavablandırıb. Bəy, deməli, ölkə prezidenti İlham Əliyev deyib ki, xarici borcumuzu bir neçə aya sıfır endirə bilərik. Sizcə bu mümkündürmü? Hal-hazırki durum. Net fondunun bütün vəsaitlərindən bir dəfəlik istifadə olunsa, təbii ki, mümkün. Yəni, net fondunda 37 milyarda yaxın vəsait var. Bir dəfəlik onda biz xarici borcu da sıfırlayacağıq, amma net fondunu da sıfırlayacağıq, belə obrazı desək. Yəni, bu mümkündür təbii ki, amma belə olmur. Yəni, iqtisadi münasibətlər belə qurulmur və kreditlər də vaxtaşır, yəni müəyyən müddətə verilir və faizləri ilə ödənilməsi üçün verilir. Və Azərbaycanın ən böyük problemi odur ki, getdikcə faizlərin ödənişi artacaq. Əsasən də 20-ci ildən sonra daha çox faiz ödəməli olacaq. Amma təbii ki, mümkündür. Texniki olaraq mümkündür. Neft fondunu sıfırlayırsan, paralel olaraq borclar da sıfırlanır. Bəs borcları sıfırlasaq və neft fondunu da sıfırlasaq, Azərbaycanın yerdə qalan büdcəsi olmayacaq, belə görünür ki. Əlbəttə, çünki elə gələn... Əlbəttə, ziyanlardır. Çünki elə gələn ilin büdcəsində baxsaq, büdcənin tən yarısı, 50% birbaşa neft fondundan transferlər üzərində qurulub. Təqribən 11 milyard manata yaxın, 11 milyarddan da biraz çox transfer olunmalı neft fondundan büdcəyə. O zaman büdcəni nə ilə dolduracaq? O vaxt o sual yaranacaq.